Artıq 20 gündən çoxdur ki, Şahdağ yüksəkliyindən Laza kəndi yaxınlığındakı Gürgür şəlaləsi adlanan ərazidən vulkan tipli palçıq lavası axmaqda davam edir. Yağıntıların əraziyə düşməsindən sonra başlanan proses nəticəsində palçıq lavası Qusarçay çayına axır. Dağlıq ərazilərdə və şəhərə verilən suda Qusarçay çayından da istifadə edilir. Belə ki, suyun verilməsində fasilələr və verilən suyun çirkli olması müşahidə edilir. Bağ və bostanların suvarılmasında da sözü gedən çaydan istifadə edən kənd sakinləri təsərrüfatlara da ciddi ziyan dəydiyini deyirlər. Qusar Suvarma Sistemləri İdarəsinə verilən məlumata əsasən məsələdən xəbərdar olduqlarını bildirdilər. Sözü gedən prosesin təbiət hadisəsi olduğu və son günlərdə lava tipli palçıq axınının azaldığını deyirlər.